Ha, bazarda bugünlər yaranmış şərait və yaxud da sizinlə narahat edir. Biz isə narahat edirdik, şəhətlər olunur, düzəldirlər, səkdirlər, sıva və yal gəzdirirlər. Hamısı yerindir. Hal-hazırda ki, vəziyyət sizi qani edir. Pardon, hamı qani edir. Çox sağ ol. Hamı nə eləyirsə, bizi deyirik. Yəni, bugünlər sizi qani edir, bazarda. Sizi necə? Yox, bazardakı bugünkü vəziyyət nə qane edir? Nə qane edir? Hər gün mən 10 manat verib çıxıram bu bazarda. Mən 1 qram istirahətim, 2 yer yoxdur. Mən gedib harada görə yer yedim. Nə yaradılmalıdır sizin? Niyə görə kənar yerdə yemək yeyirsən? Mutfaq nədir? Məsələn, siz üçün burada yemək yeyirsən? Mən keçən səhər biz gəlmişik. Sizin yəni ki, şəhər əsasında tələb edirik ki, bizim şəraitimiz yoxdur, burada su yoxdur. Yəni biz çəkdik eləyəndən sonra siz üçün ən azından efirdə də görəcəksiniz və yaxud da özü də görəbilirsiniz ki, görürsünüz ki, orada, məsəl üçün, sizə şərait yaradır. İndi ora gedməməyin səbəbi nə edir? Bəlkə sizə artıq pul alırlar və imkan vermirlər və sizə qərəzli mövqeyi göstərirlər. Yaxın ki, dünəndən yaxşılaşıb. Dünəndən yaxşılaşıb. İndi bu günlərdə o vəziyyət sizi qani edir, eləmir? Eləmirsə, deyilə, eləmir. Deyilə, axıracan olsa eləyir, qani edir. Belə geçsə, əlbəttə yaxşılaşıb. Bazardakı vəziyyət qardaş, bu indiki vəziyyətdə hə. Bugün əcən şəraitimiz pis idi, biz də o kişidən getdik, xahişimiz elədik. O kişi də gəldi, dedi ki, hər bir şeyi mən eləyəcəm. Bugün burada heç nəyə yeri, nəyə əhəmiyyəti yoxdur, nə bir şey. O kişi bizə söz verib bir qardaş kimi. Kişi kim? Bazarkom Rahim. Bir qardaş kimi gəldi, bizə dedi ki, hər şey olacaqsa, olacaq. Burada Allah eləməsin, biz mərdum azarlığa gəlməmişik. Bir iş verənliyə gəlməmişik. Qıra bildi, veriləcək, 2-3 dənə stol qoyulacaq, Allah canını verir. Sözündə o kişidir. Başqa tələbimiz nə? Başqa tələbimiz ilə yenə deyirik, oturacaq stolunda bir də pisiyyətka, qışda yağışdan qorunur. Yayda da günlə, mın ilə də Allah sözündə canınızı sağ eləsin, o kişinin adınıza, bizə şikayətimiz. Şikayət kimi yox, bir qardaş kimi xaş edirəm. Xaş edirəm bir qardaş kimi, mübarizdən, rahibdən bir şey olsun. Çox qutardır. Bütün şoförlər adına kollektivlər. Yeməyimiz də gözəlləşib, hər bir şeyimiz də gözəlləşib. Yeməyi verən oğlana da canım qurban, yaxşı bir oğlandır. Çox bizim bir qardaş kimi, şikayət kimi yox, bir qardaş kimi xahiş edirəm. Bura stol qoysun, çox qutardır. 2-3 yerə... Siz nə deyərsiniz bazardakı vəziyyətlə bağlı? Həm çox qutardır. 3 yerə pisiyyətka qoyulsa, 3 yerə pisiyyətka qoyulsa. Sən də səsə nədir qılaboylara? 2 yerə, ilə stol qoyulsun, daldanacaq. Biz bura dincəlməyə gəlməmiş, üydənizə gəlməmiş, üpiləkə gəlməmiş. Gündən qorunmağa bir yer olsun. Çay içməyə, ya və yaxud dəvli oynamağa, gölgəlik kimdir. Günün altında 42-43 dərəcə günün altında yerdəki toz. Burada dayanmaq olmaz. Məsəl üçün, qıraya bilib versin, həmin pisiyyətkalardan da düzəlsin şoföründə. Hal-hazırda ki, vəziyyət sizi qani edir. İndi yavaş-yavaş düzəlir də, indi tədriqdən düzələr. Abiyə verilmək. Demək, bugün mənə bazarda ki, vəziyyət hal-hazırda şərait sizi qani edir? Yox. Niyə? Yəni, bu... Bura şəraitdir. Bir həftə bundan qabaqda olan vəziyyətlə, imkində hər hansı müqayisə görürsünüz? Bir balaca dəyişiklik. Nə kimi dəyişikliklər var? O elə suyun özü bir böyük. Bundan öncə sürücülər bazardakı yaranmış problemlə bağlı şikayətlərini dedilir. İndi hal-hazırda bazardakı vəziyyət nə yerdədir? Bəli, şikayətlər vardı. Şikayətlərdən sonra bazarda çox işlər göründü. Bazarın hər tərəfində, dörd tərəfində sular çəkildi. Altdan olar üçün istirahatlar yeri üçün həsrlər vuruldu. Şərait yaranılır, pərcəli. İçəri bazara sulanılır hər gün, gündüşdə də sulanılır. Müəyyən işlər görülüb, hamısı görülüb. Müəyyən çətinliklərimiz var. Onlara da ki, çalışacaq, yerini yetirək. Rəhəm əlim, qarşıdan qış gəlir. Yəni, sürücülər üçün bu qış aylarında istilik məsələsi. Bununla bağlı nə kimi fikirləşirsiniz? Bəli, biz qazilərsindən müraciət eləmişik. Texnik şərtimiz gəlir. Yəqin ki, 3-4 günə qaç çəkiləcək olar üçün. Otaqlarımız var üçün, atabinə sistemində çıxırıq ki, qışlı olar üçün istirahatlar rahat olsun. İstilik sistemi olsun. Çox sağ olun.